Bəli, artıq bir müddətdir ki, məşğulluğa dəstək layihəsi həyata keçirilir. Adından da göründüyü kimi məqsəd işsizləri işlə təmin etmək, əhalinin məşğulluğunu təmin etməkdir. Xüsusilə də həssas təbəqədən olan şəxslər özünə məşğulluq proqramına cəlb edilir və onların əmək bazarına çıxışı təmin olunur. Əslində, demək olar ki, tələsərdə biz tez-tez bizi izləyən tamaşaçıların, Azərbaycan vətəndaşlarının sosial müdafiəsi ilə bağlı görülən tədbirlərdən danışırıq, onların yaxşı yaşayışı üçün görülən işlərdən. Misal üçün, dünən biz bildirdik, təqaüdçülərin pensiyalarının artılması ilə bağlı, gələn ilin yanvarından artıq ekspertlərin rəylərinə görə 50 manat və ondan daha da artıq pensiyalar artacaq. Bu bir tərəf, digər məsələ isə özünə məşğulluqdur ki, bununla bağlı dövlətimizin qəbul etdiyi müxtəlif proqramları var ki, o proqramların icrasını görə bilirik və bu istiqamətdə işlər hələ də gedir. Hansı işlərdən söhbət gedir, növbəti mərhələ nələrdən ibarətdir, gəlin birlikdə izləyək. İlqar Əliyev öz doğma torpağından, ev eşiyindən 25 yaşında zorla çıxarılıb. Laçın rayonundadır. Birinci Qarabağ müharibəsi veteranı olan müsahibim də məşğulluğa dəstək layihəsinin iştirakçılarındandır. Deyir, məşğulluğa dəstək layihəsinə müraciət etdim və lazımi prosedurları keçdikdən sonra avadanlıqlarla təmin olundum. 44 günlük müharibədən sonra dövlət məşğulluq agentliyinə müraciət elədi işlərin bağına qədər. Bizə avadanlıq təlif elədilər. Mən də bu avadanlığı seçdim, adımı yazdılar, qəbul elədilər. Getdik, yazıldıq, təlimlərə getdik. Mən təlimlərə getməmişdən əlavə bir broleri seçdim. Getdim təlimlərə, təlimlərə getdim, bir müddət gözləyəndən sonra avadanlıq bizə təlif olundu. Gətdik, işə saldıq, Allah şükür, işləyirik, yaxşıdır. Bizə verilib inkubator aparatı, broler. Yemiyyədən bir də generator işıq aparatı. Cəbrayıl rayonundan olan Ramil isə bərbər işləyir. Elə məşğulluğa da öz işini daha da genişləndirmək üçün müraciət edib. Müsbət cavab alan Ramil bugün iş başındadır. Ona da işləyib ailəsini dolandırmaq üçün hər bir şərait yaradılıb. 10 ilə yaxındır ki, bərbər işlə məşğulam. Əvvəllər avadanlıqlar və yeri icraya götürüb işlətmişəm. Bərbər dostlarından istəyirəm ki, məşğulluq agentliyinin belə bir proqramı var. İşləmək istəyənlərə avadanlıqlarla təmin eləyək. Mən də müraciət elədim, sonra məni təlimlərə cəlb elədilər. Təlimlərdən bir müddət sonra imtihan oldu. İmtihanla uğurla keçsim. Üzərindən bir müddət keçəndən sonra məni avadanlıqlarla təmin elədilər. Ümumilikdə özünü məşğulluq proqramı çərçivəsində artıq bugünə kimi 10 minə yaxın şəxs müraciət edib ki, onlardan da artıq 5 mindən çoxu aktivlərlə təmin edilib. Digərlərinin də avadanlıqlarla təmin olunması prosesi gedir. Bu proqram çərçivəsində vətəndaşlara həm kənd təsərrüfatı, həm də istehsal xidmət sahəsi üzrə öz kiçik təsərrüfatlarını qurmaları üçün lazım olan məlumat materiallar təqdim olunur. Proqramın əhatə dairəsinin genişləndirilməsi məqsədi ilə bir sıra layihələr icra olunur, müxtəlif qurumlarla əməkdaşlıqlar həyata keçirilir. Bu layihənin, bu əməkdaşlığın əsas məqsədi qabaqçıl beynəlxalq təcrübə əsasında vətəndaşların özünü məşğulluq proqramından yararlanmasını təmin etməkdir. Məşğulluğa dəstək layihəsinə əsasən şəhid ailəsi üzvləri, əlilliyi olan şəxslər, ünvanlı sosial yardım alan vətəndaşlar, məcburi köçkünlər və digər kateqoriyadan olan həssas qrupa aid olan şəxslər cəlb olunurlar. Layihənin məqsədi ən yaxşı təcrübələr əsasında özünü məşğulluq proqramının genişləndirilməsi və işsiz kimi qeydiyyatda olan, əlilliyi olan şəxslər, şəhid ailəsi üzvləri, məcburi köçkünlər, ünvanlı dövlət sosial yardımı alan şəxslərin özünü məşğulluq proqramına cəlb edilərək onların formal əmək bazarına çıxış imkanlarının yaradılmasıdır. Qeyd edək ki, aktivlərlə təmin olunmuş şəxslər öz doğma ev eşiklərinə döndükdən sonra da bu məşğuliyyətlərinə davam edəcəklər. Ümumilikdə isə bu layihənin 22 min işsiz şəxsi əhatə etməsi planlaşdırılıb. Bilurə Mikayıllı, Çinarə Vaqif, Təli Səhər.